Kriminal aləmdə Vaxa ləqəbi ilə tanınan Əliyev Baxış Muxtaroğlu 4 iyul 1974-cü ildə Tiflisdən 63 kilometr cənub-qərbdə yerləşən kiçik Gürcü kəndi olan Məmişli kəndində anadan olub, milliyyətinə görə Azərbaycanlıdır. Cinayət yolunun başlanğıcı. 90-cı illərin əvvəllərində o, Moskvaya köçür. Burada Çeçenlərin cinayətkar lideri Kazbek Dukuzov ilə tanış olur. Bu andan və ömrünün sonuna dək hər iki oğru bir-birinə hər cür köməklik göstərərək sıx əlaqə saxlayır. Baxış Əliyev ilk məhkumluq həyatını 1997-ci ildə sənədləri saxtalaşdırmaq cəhdinə görə yaşayıb. Hüquq mühafizə orqanlarının müraciəti ilə Tverskoy məhkəməsi onu Rusiya Federasiyası Cinayət Məcəlləsinin 327-ci maddəsi ilə günahkar hesab edir və 1 il şərti cəza təyin edir. Ancaq daha yaxşı düşünmək və qanuna tabi olan bir vətəndaş olmaq əvəzinə Vaxa fərqli bir yol seçir. Ətrafına əsasən azərbaycanlılardan ibarət dəstə yığır. Tədricən cinayətkarın səyləri ilə Moskvada adam oğurluğu və qarət etmə sahəsində ixtisaslaşmış bütöv bir etnik cinayətkar dəstə meydana gəlir. Mütəşəkkil cinayətkar qrup yaratmaq Vaxaya oğrular arasında hörmət qazanmağa və qanuna oğru titulunu əldə etməyə imkan yaradır. Taclandırma mərasimi 7 avqust 2004-cü ildə baş tutur. Onunla birlikdə ümumi oğru statusuna Suren Tavadov, Abesalon Papiyashvili, Roman Kaşayev, Georgi Gurciani, Timofey Kapçenin layiq görülür. Oğruların sxotkası Moskvanın Lujnika ərazisində baş tutur. Şakro Maladoy ləqəbli Zaxari Kalaşov, Merab Sxumski ləqəbli Merab Cangveladze, Vaxtan Kardava, Yuri Piçugin, Cemal Mikeladze və onlarla nüfuzlu qanuni oğrular baş tutan sxotkada iştirak edir. Sxotkaya rəhbərlik edən isə oğru dünyasının patriarxı hesab olunan Detxasan ləqəbli Aslan Usayan idi. Yığıncağın nə qədər əzəmətli və vacib olduğuna baxmayaraq, Vaxa biraz da gec gəlsəydi, oğru titulunu əldən verəcəkdi. Çox danışılan oğurluq hadisəsi. Baxış Əliyevin qanuni oğru kimi maraqlarından biri, vaxtı ilə böyük aylıq qazancı olan Moskva göyərti topdan satış bazası idi. Bu baza üzərindən qazanılan pul vəsaitlərinin hərəkəti üzərində nəzarəti ələ keçirmək üçün ciddi müharibə baş verir. Bəzi məqamlarda Baxış Əliyev rəqiblərini qabaqlamağı və çoxlarının istədiklərini əldə etməyi bacarır. Düzdür, onun zəfəri qısa müddətli idi. 2005-ci ildə Vaxa xoşa gəlməz bir hekayədə öz adını ləkələməyi bacarır. Bütün bunlar müvəffəqiyyətli avtomobil satıcısı olan Füzuli Hüseynovun qardaşı Güləli Hüseynovun oğurlanması ilə başladı. Qaçırılan şəxsin yaxınları polisə məlumat vermək əvəzinə Vaxaya müraciət edir. Vaxa isə itkin düşmüş şəxsin ailəyə qaytarılması üçün əlindən gələni edəcəyini vəd edir. Qarşılığında isə özü və yaratdığı cinayətkar dəstə üçün bir neçə yeni avtomobil, əlavə isə kifayət qədər böyük miqdarda pulun ödənilməsini tələb edir. Bütün bu xərcləri cinayət axtarışlarını aparmaq üçün əsaslandırır. Ancaq eyni zamanda Hüseynovun qaçırılması hadisəsini araşdıran əməliyyatçılar Vaxanı şübhəli şəxs kimi hesab edirlər. Onlar qanuni oğrunun istifadə etdiyi nəqliyyat vasitələrinə dinləmə aparatı quraşdırmaq qərarına gəlir. Nəticədə hüquq mühafizə orqanlarının əməkdaşları Güləli Hüseynovun artıq sağ olmadığını və təşkilatçının Əliyev olduğunu öyrənməyə nail olurlar. 26 aprel 2006-cı ildə cinayətkar Rusiya Daxili İşlər Nazirliyinin Mərkəzi Federal Dairəsi əməkdaşları tərəfindən tutulur. Ancaq məhkəmədə tək maddə sübuta yetirilir. O, Rusiya Federasiyası Cinayət Məcəlləsinin 159-cu maddəsinin 3-cü hissəsi dələduzluqda ittiham olunur. Bu maddə ilə Moskva Şəhər Məhkəməsi qanuni oğrunu günahkar hesab edir və 3 il müddətində ümumi rejimli koloniyaya göndərir. Hələ Moskva şəhər 3 nömrəli cəza çəkmə müəssisəsində olarkən, Vaxo ləqəbli gənc qanuni oğru Vaxtan Katiskatsi ilə aralarında münaqişə yaranır. Vaxtan, Əliyevin oğru kimi hərəkət etmədiyini bildirir. Daha bir nüfuzlu qanuni oğru, Georgi Kipyaninin dəstəyi ilə tədricxanada Əliyevin qanuni oğru kimi tanınmaması barədə proqon buraxılır. Beləliklə o, oğru adından bir müddət məhrum olur və statusunun bərpası üçün Əliyevin taleyinin həlli növbəti yığıncağa qalır. Region ərazisindəki apşaq və göyərti topdan satış bazası üzərində müharibə.
26 aprel 2009-cu ildə Baxış Əliyev sərbəst buraxılır və oğru adının ləkələnməsinə baxmayaraq dərhal Detxasanın tərəfdarları sırasına qoşulur. O dövrdə göyərti topdan satış bazarındakı pul axınını idarə etmək hüququ uğrunda müharibə yeni bir mərhələyə keçməyə müvəffəq oldu və oğru dünyasının patriarxı heç vaxt olmadığı kimi yeni müttəfiqlərə daha çox ehtiyac duyurdu. Öz növbəsində Əliyev ləkələnmiş avtoritetini istənilən yolla bərpa etməyə çalışır. Bu yolda o güclü müqavimətlə göyərti və meyvə tərəvəz bazalarını ələ keçirən Rövşən Lənkəranski kimi tanınan Rövşən Caniyevlə qarşılaşır. Həm yerlisini asanlıqla məğlub edə bilməyəcəyini başa düşən Əliyev, qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovdan dəstək istəyir. Belə bir müttəfiq seçimi olduqca uğurlu oldu. Zamanla Rövşən Caniyev mövqelərini təslim etdi. Buna baxmayaraq bir sıra digər amillər də təsir göstərmişdi. İlk növbədə Lənkəranski 2013-cü ildə Detxasana sui-qəsdin təşkilində şübhəli bilinirdi. Buna görə də bir çox nüfuzlu oğrular ona hücum etdilər. Bundan əlavə, hüquq mühafizə orqanları təkcə Rusiyada deyil, Avropada da Rövşənin fəaliyyətinə ciddi maraq göstərir. Bir vaxtlar hətta Interpolun siyahısına düşür. Bütün çətinliklərə görə Rövşən Caniyev qaçışdan başqa çarə tapmır. Lənkəranskinin artıq adekvat müqavimət göstərə bilməyəcəyini başa düşən Baxış Əliyev və Nadir Səlifov dərhal onun imperiyasının yenidən bölüşdürülməsi üçün mübarizə aparır. Səlifov Rusiya bazarlarına nəzarət edir, Əliyev isə Ukraynaya yollanır. Ölkədəki oğrular arasında Abşaka nəzarət uğrunda mübarizədə iştirak edir. Fakt budur ki, bir vaxtlar pul Sergey Mamedovun əlində cəmləşmişdi. Ancaq 2011-ci ilin sonunda, qanuni oğrunun ölümündən sonra Gürcü oğruları və Slavyan cinayətkar dəstəsinin nümayəndələri onun mirası uğrunda mübarizəyə başladılar. Sergey Qulonti, Ramar Sikoridze və Valeri Şeremet Gürcü qanuni oğruların sıralarında idi. Slavyanların maraqlarını Sergey Lysenko, Anatoli Yakunin və Yuri Pichugin təmsil edirdilər. Lakin bu qarşı durmada üçüncü tərəf gözlənilmədən hüquq mühafizə orqanları oldu. Oğruların açıq müharibənin miqyasına çevrilməsini istəməyərək, polis azərbaycanlıları Ukraynadan çıxarmağa başladı. Nəticədə Mamedovun mirası Slavyanlara qaldı. Lakin çoxsaylı deportasiyaya baxmayaraq, Vaxa təkrar-təkrar Ukraynaya qayıtdı. Bu ölkənin ərazisində cəmləşən Rövşən Caniyevin qazançlı obyektlərinə nəzarəti ələ keçirdikdən sonra qanuni oğru mövqeləri güclənirdi. Vaxanın ölümü. Zamanla oğru dünyasında öz gücünü hiss edən Baxış Əliyev, bütün Azərbaycan mafiyasının klanına rəhbərlik etmək istədi. Ancaq bu niyyəti ilə son müttəfiqləri Nadir Səlifov və Əli Heydarovun yoluna keçdi. Bu üçlüyün hər biri artıq özünü lider kimi təsəvvür edir və imtina etmək niyyətində deyildilər. Rəqiblərdən yaxa qurtarmaq istəyən Quli proqnozlaşdırılan, eyni zamanda yeganə effektiv üsulla hərəkət etməyə başladı. O, sağ Əli İlqam Hacıyevə Əli Heydərovu fiziki olaraq aradan qaldırmaq üçün killerlərə başlıq etməyi tapşırdı. Ancaq qanuni oğrunun əmrini yerinə yetirməyə çalışan killerlərə Sankt-Peterburqda əməliyyatçılar mani olur. Sonra Baxış Əliyevin növbəsi gəlir. 7 aprel 2014-cü ildə yaxını Misha Gagauzski ilə birlikdə Odessa'da yerləşən Veçerni Baku restoranında nahar etmək qərarına gəlir. Orada 4 naməlum şəxs ona yaxınlaşaraq atəş açır. Nəticədə Vaxa 7 güllə yarası alır və hadisə yerində keçinir. Yaxını da 2 gülləyə tuş gəlir və həyatını itirir. Bir versiyaya görə Baxış Əliyevin qətlini Lotu Quli'dən başqa heç kim sifariş etməyib, qanuni oğru həmin dövrdə barmaqlıqlar arxasında olmağına baxmayaraq, rahat şəkildə əlaqə yaratmağı bacarırdı. Həqiqət budur ki, söhbətin mövzusu tam məlum deyil. İkinci versiya, Ukraynadakı nüfuzunu bərpa etməyə çalışan Rövşən Lənkəranskinin qətildə iştirakı istisna olunmur. Bir mənalı şəkildə deyə bilərik ki, Baxış Əliyev Azərbaycan Respublikasının paytaxtı, Bakı şəhərində böyük qardaşının yanında dəfn olunub. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.